Salam, hörmətli tamaşaçılarımız. Bako FM studiyalarının efirində sizin görüşünüzə gəlmişik. Bugün də çox maraqlı bir söhbətimiz olacaq. Studiyamızın maraqlı qonaqları var. Onları sizə təqdim edirəm. Azərbaycan Kommunist Partiyasının Mərkəzi Komitəsinin sədri Rauf Qurbanov və tarixçi alim, dəyərli ziyalımız Dilavər müəllim Əzimli. Bu 41-45-ci il müharibəsinin böyük vətən müharibəsi adlandırılması məsələsi, yoxsa faşizm üzərində qələbə. Bildiyimiz kimi bu yaxınlarda Azərbaycan Respublikası Milli Məclisində faşizm demək böyük vətən müharibəsi üzərində böyük vətən müharibəsi qələbəsinin 75 illiyi münasibəti ilə, yəni yubiley medalının təsis olunması məsələsinə bağlı siz bir qrup ziyalı olaraq imza elədiniz və etiraz eləmişsiniz ki, bu böyük vətən müharibəsi yox, yəni 41-45-ci illər dövrü Azərbaycan üçün böyük vətən müharibəsi yox, ikinci dünya müharibəsidir və həmin medalda faşizm üzərində qələbənin 75 illiyi münasibəti ilə adlandırılmalıdır. Belə bir təklif irəli sürmüşsünüz. Bu məsələ ilə bağlı, indi Rauf müəllim, əvvəlcə istəyərdik ki, siz fikirlərinizi deyəsiniz bu məsələyə münasibətinizi. Mən bu müraciətlə tanış oldum və təbii ki, bu məsələyə mən başqa bir kontekstdən yanaşmaq istəyirəm. Mən bir şeyi anlamaq istəyirəm, o müraciətə imza edən yoldaşların biri bugün məndən studiyada oturub beləcə də tərəfindən qalmadı və mən fikrimin sonunda öz çağırışımı, müraciətimi eləyəcəm. Mən sadəcə bir şey anlamadım ondan tanış olundan sonra, bu müraciəti qəbul eləməklə bu qrup insanlar kimlərə xoş gəlmək istəyir və yaxud cəmiyyətdə bir müxalif bir fikir yaratmaq istəyirlər ki, yəni bu ölkənin apardığı siyasətə müxalif fikir ortaya qoyurlar. Bilirsiniz, gərək çox düzgün qeyd elədi bizim tarixçi alimimiz ki, tarix başqa elmlərdən olduqca çətin də ona görə ki, ideologiyadan asılı olaraq ona istədiyin rəngi belədənsə çəkmək olur. Ancaq əsl alimlər, əsl insanlar, ziyalılar gərək cəmiyyətə gələcək nəsillərin xətrəsi üçün tarixi düzgün çatdıralar. Böyük vətən müharibəsi, faşizm üzərində qələbə və hətta İkinci Cəhan müharibəsi, bilirsiniz, bunlar haradasa da məntiqi nöqtəyi nəzərdən eyni anlayışa gətirir. Ancaq 41-45-ci də biz nəzərə alsaq, indi tarixçi alimdir ki, İkinci Dünya müharibəsi 39-cu ildən başlayır. Böyük vətən müharibəsi 41-45-ci ildən başlayır. Yəni, istəyir olmaqlar dövrü tərkib olaraq, bu biz üçün vətən müharibəsi idi. Azərbaycan xalqı üçün də belə düşünürsünüz ki, bu vətən. Siz belə düşünürsünüz. Bu müraciətə imza qoyanlar bir şeyi yaddan çıxardırlar. Ki, gələcək üçün bizim xalqa, bilirsiniz, hər bir şey bumerangdır, sonra sənə qayıdır. Elə bir fəsad yaradırlar ki, gələcəkdə bu bizim imzamızla, müraciətimizlə bizim özümüzə zərbə vursunlar. Bilirsiniz, 600 min, 640 min nəfərin müharibədə iştirakı könüllü şəkildə olmur. 640 nəfər belə çıxır ki, bu müraciətdən bunlar SSR-nin müdafiəsi üçün, üzr istəyirəm, hətta mənə ağırdı bu söz demək, bunlar muzlu əsgərlər olublar. Bunlar vətəni yox, hansısa bir başqa xalqın vətənini müdafiə edir. Bu nə qədər yanlışdır. Biz Azərbaycanlı olaraq Azərbaycan Sovet SSR-nin vətəni, Sovet Sosialist Respublikasının vətəndaşı olmuşuq. Bizim iqtisadiyyatımız tam vətənin mübahisəsi üçün, onun müdafiəsi üçün sərf olunubdur. Bu cür müraciəti eləyənlər bir şey yadlarından çıxardırlar ki, burada üzrəm dırnaq arası vətənpərvərlik göstərir. Daxili auditoriya nəsə demək tamamilə yanlış bir şey. Mən çox bir maraqlı yerinə rastladım ki, orada müharibə Azərbaycanın arasında getməyib. Ona görə də yəni bu o qədər də düzgün çıxmır. Orada minnətdarlıq eləmək lazımdır ki, məhz Sovet ordusunun fədakarlığıyla var. O müharibə Bakının Azərbaycan arasında getmədiyini görə bəyanat oxuya bilərsiniz. Yox, elə şey yoxdur. Var, xayiş edirəm, öz imzaladığınız bəyanatı diqqətlə yetişim. Fikir verin, o Sovet ordusundan minnətdar olmaq lazımdır ki, məhz o müharibəni Azərbaycan arasında keçməyi qoymadı. Gəlin, belə bir üzr istəyən, belə bir oxşatma varaq. Dağlıq Qarabağda müharibə gedir. Acaq, bu Bakının ərazisində deyirsə də, bu biz üçün yad olmalıdır. Bu ayrı müqayisədir. Eyni müqayisədir. Siz deyirsiniz, bu Bakıda getməyibsə, bu vətən müharibəsi hesab olunmaz. Üzr istəyən, bu mən fikir baxıram səmsədir. Qiymətləndirilməməsi var. Sonra Bakıya qəramlı şəhər verməməsi var. Bakı yetərincə bilirsiniz ki, həmin dövrdə
Ölkənin istiri sənayesinin və müharibənin 80% nefti, neftdə olan tələbatı Bakı tərəfindədir. Nə, Bakı elə verdilər. Üzr istəyirəm, bu mənim fikrim deyil. Yox, sözləyəm, cavab verin. Bugün sizin Bakı Dövlət Universitetində vaxtında aldığınız təhsil elə Sovet hökumətinin sizə verdiyi tövbə idi. Siz biz Rüsxumasa dövlətə rüsum keçirmirdiniz. Büyük dediniz müstəqil dövlətə, Bakı Dövlət Universitetində 4000-5000 rüsum var. 10 ildir bu fakültəsinə sənəd vermişəm. Deyirlər ki, adamı yanmazsa siz hüquqi bitiribsiniz, girə bilməzsiniz. 10 ildən sonra üzr istəyirəm, tarix fakültəsinə qəbul etmişəm. Amma mən siz dediyiniz kimi, Avropada həmin bir ilə girərdim, söhbət təriflərlə. Sizin dediyiniz Sovet rejimində, sizin hüquq fakültəsində üzr istəyirəm. 25 tələbədən 24-ü pulla girirdi. Yox, bir dəqiqə. Üzr istəyirəm, onu deyək ki, bu müqayisə düzdür axı. Üzr istəməyin, bir dənə söz deyim, siz bu yaxınlarda sizin həmkarınız Cəmil Həsənli açıq efirdə etiraf elədi ki, mən Beləsuvardan gəlmiş kasıb bir ailənin evladı idim və mən heç bir təmənnasız Bakı Dövlət Universitetində Bakı Dövlət Universitetinin tacibinə, şərkünəsində hüquqa tutsuz girmək mümkün deyildi. Bir dəqiqə. Cəmil müəllim indi deyir, özü bilər. Amma mən oxumuşam axı burada. Mən də Bakı Dövlət Universitetində... Mən hüquqa 10 il sənəd vermişəm. 10 il. Özdə 2-4-2-5 almışam. Sonunda dəbə anam çağırıb qəhrəman anadır. Moskvadan gəliblər, deyiblər ki, gələni girərsən. Yəni, mənim hüquqlarımı nə ilə eləyiblər? Əfqanistanda gəlib, 3 alıb, Əfqanları qıran adamı keçirdiblər, görmüşəm. Sonradan da oldu Azərbaycanın prokuroru, adam. Adam qalmadı, həbs elədi. Bilirsiniz. Mən isə 4 dənə 3 ilə keçib, Əfqanistanda gedib adam qırıb. 2-4, 2-5 ilə keçə bilməmişəm. Deyiblər ki, Əfqan, Afqaniyyət, Əfqandır. Sonra nə baş verdi? Gəldim ona. 1922, Rusiya SSR-i yaradır. SSR-i yaradanda əslində, bu təsbit olunmalı idi ki, biz sizi işgal eləmişik, könüllü girilik. Onu təsbit eləmədi. Yəni, 27 aprel 26-27-28-28 işgalı təsbit eləmədi. Təsbit eləmədi 1922-ci, bu işgal gedir. Hətta sizə maraqlı bir söz deyim, mən bu mərhum Heydər Əliyevin uçuşuna valik oldum. Mən bunu təzə tapdım, o vaxt görməmişdim. 1991-ci ildə çıxış edir, çıxışına bax. Deyir ki, mən 14 il Azərbaycan Komünist Partiyasının rəhbəri olmuşam. Və hər 28 aprel bayram eləmişəm, təntəni ilə. Amma indi mən deyirəm, bu işğaldır və Rusiya bizi işğal edib. Əslində, böyük sözləri idi, diqqətli sözləri. Niyə? Sonra nə baş verdi? Açıq deyim, 3 nəsil keçdi. Mən demirəm, bitirirəm. Birinci nəsil, mənim, deyək ki, babam, atam və mən. Mənim babam, tutaq ki, o cümhuriyyəti görmüşdü və o gedəndə ağlayırdı. Atam onu atasından eşitmişdi. Məsələn, müharibə başlayır deyirsiniz. Tarixdə heç bir müharibə böyük vətən müharibəsi adlanmayıb. Yalan sözdür. Sovet tarixçiləri onu uydurublar. O necə vətən, böyük vətən müharibəsi ola bilər ki, səni işğal edib? Və mənim əmim, bir əmim dağlara getdi, çıxdı getdi, qasasçılıq elədi ki, mən bunu tanımıram bu ölkəni, mən bunun üçün vuruşmayacaq. O biri əmini zorla apardılar. Əmim girən kimi keçdi o tərəfə, nifrət edirdi istəyirəyə və Azərbaycan diviziyasında oldu, Azərbaycan diviziyasında. Azərbaycan diviziyasından vətən əsrəti qaytardı, onu bastılar Sibirə, ayaqlarının barmaqlarını kəsdilər Sibirdə. Hansı Azərbaycan diviziyasında? Legionerlər bastılar. İndi mən sizə sual verirəm, mən özüm düşünürəm. Heç olmasa olacaq mənim əmim əmirdən çıxıb xəyanət eləyib deyək ki, deyə bilərəm, ixtiyarım yoxdur. Mən üçüncü nəsil olaraq böyüdüm. Bəx birinci babam məhv oldu, atam yarı vəziyyətdə iştirak edib, film müharibəsinə gedib, müharibədə 5 il qalıb, gözəl döyüşüb, hətta 11 nəfəri kəşfiyyat qrupuna rəhbərlik edib. Atamda böyük sayğılarım var, hörmətlə yanaşıram, çox sevmişəm atamı. Öyünmüşəm onun qəhrəmanlığı, qəhrəmanlığına öyünürəm. Əmimə pis baxmışam. Əmim, mən məktəbdə pioner olanda, oktyabrat olanda, məktəbdə 9 may bayram eləyəndə əmim məni ələ salardı. Gül sənin başına, get, get, şiir oxu. Amma əmim qorxusundan dinməzdi. Əmim deyərdi ki, Bakıda qırdılar. Həşə, kimi qırdılar, qorxusundan dinməzdi. Çünki gözünün qabağında insanları öldürmüşdülər. Və düşünürdüm ki, bu kişi nə bədbəx adamdır oturub belə. Əmim deyərdi ki, Kırım müharibəsində bizi başlı-başına bıraxdılar. Almanlar gəldi, biz də keçdi onların tərəfinə inanmazdım. Əmim filmlərə baxardı, deyərdi, hamısı yalandır. Sonradan İndi gəlirəm, mən də böyümüşəm,
oktyabrı at sevinirəm, pionir olum, komsomol olum, Komünist Partiyasının daxilindəyəm, söhbət bundan getirməz, söhbət insanlıqdan gedir. Komünist Əxlaq Kodeksi tamam fərqlidir. Mən həmişə deyirəm, Bolşevizm ayrıdır, Komünist Əxlaq Kodeksi ayrıdır. Və nə baş verdi? Mən indi əmimə deyə bilmərəm. Əmim bunu qəbul eləmir. Əmim cümhuriyyəti istəyir, əmim müstəqil dövləti istəyir. Obri əmimə hörmətlə yanaşıram ki, atama da hörmətlə yanaşıram. Atam neynəməli idi? Təsəvvürlə, Sasani İmperiyasının tərkibindəyik. Niyə getməlisən də vuruşmağa? Albanlar Əhəməni İmperiyasının tərkibində gedir, Yunanlarla döyüşür. Sən o bayaq müəllim dedi, doğulubsan getməsən, səni öldürəcəklər də, getməlisən. Məcbursan getməlisən. İndi gəlirəm ona, niyə biz buna vətən müharibəsi demirik? Bizim tarix institutunda bu bir mədəni şəkildə qəbul olunub. İkinci Dünya Müharibəsinin tərkib hissəsi. 1945-45 belə yazılır. Əslində bu çox gözəl sözdür. Niyə? İkinci Dünya Müharibəsi bilirsiniz ki, Polşa hücumdan başlandı. Amma bu İkinci Dünya Müharibəsində, indi son dövrdə çoxlu sayda şeylər çıxır. Burada iki nəfər üzə gəldi, iki sistem üzə, eyni sistem üzə gəldi. Faşizmlə komünizm üzə gəldi və ata balanı yendi. Elə bir ana balanı yendi. Və burada bəli Stalin ayrıcə şəxsiyyət kimi mən sistemin xarizmatik lider olduğunu görürəm tarixçi kimi. Və sizə deyim, yeni materiallar çıxır üzə. Bu materiallarda bəlli olur ki, hətta 39-cu ildə gizli saziş olub açmırlar. O sazişdə belə bir vəziyyət yaranıb. Hitler özü göndərdiyi adamlara deyib ki, çalışın Stalin nə desə şey eləsin, imzalın, razılaşın. Niyə? Stalin öz planı vardı ki, 3-cü internasiyal internasional hətta o tərəflərə hücum edəsin və razılaşın. Və bunlar gəlirlər söhbət edəndə Stalinlə orada gizli açmırlar indiyə qədər. Bütün tarixdə çox şey açmırlar. Almaniya hökuməti razılaşır ki, Stalinə hər il şey ödəsin, vergi ödəsin. Sənə vergi ödəyirəm. Çünki Almaniya əsas məsələ İngiltərəni zərərsizləşdirmək, bütün Avropanı götürməkdir. Bu tərəfdən növbəti cəbhə açılsa Almaniya hər şeyi itirirdi və bəli pul verdilər. Hətta yanvar ayının, dekabrın 31-də Almaniya səfiri gələndə Stalinə dedi ki, heç olmasa bunun bir vergini biraz azaltmaq lazımdır. Stalin razılaşmadı. Və kəşfiyyat xəbərləri də göstərir ki, müharibənin əslində başlanması sonradan Stalin özü onu başlayacaqdı. Bu, amma, belə bir şey amma burada nə gedir deyinizsə? İki sistem, eyni sistem dünyanı böldülər. Yarı sənin, yarı mənim. Necə indi Amerika istəyir qaşı durması oldu? İndi demirsiniz, Çin çıxdı, Çin çıxdı. Və burada indi belə gedir. İkinci dünya müharibəsi, 39 başladı. Və indi sizə sual verirəm. 41 başlayanda istəyir tək mi girdi? Əlbəttə, blok idi. Və təsəvvür edin, təçizat, yemək təçizatı. Hər bir sursa, hər şey Amerika tərəfindən gəlirdi. Britaniya, SSR-nin özündə də o qədər tanklar istehsal eləmişdi. Bu tankların içindəki o şeylər, materiallar Amerikadan gəlirdi. Bu yaxınlarda mən bununla bağlı bir çox Rusiyanın müasir tarixçilərini, hörmət edən tarixçilərini... Bəlkə reqlam etməyə gəlmişdi. Bitirirəm, yazılarına qulaq asmışam. Orada iki yerə bölünür. Səhv, iki yerə bölünür, iki yerə. Müasir baxışlı tarixçilər... Bura deyirlər ki, bu böyük vətən müharibəsi deyil. İkinci dünya müharibəsi, bu daha əzəmətlidir. İkinci dünya müharibəsinin tərkib hissəsi də 1945-45-ci ildir. İndi sizə bir sual verirəm, bitirirəm bununla. Mən necə bunu böyük vətən müharibəsi saya bilərəm ki, böyük vətənim, böyük vətən müharibəsini dediyiz illərdən sonra 48-53-də 100 min adamı köçürtdü. Mən necə buna böyük vətən müharibəsi deyə bilərəm ki, 61-ci illər o dövrdə nələr elədi? Mən necə böyük vətən müharibəsi deyim ki, Xocalıda qətliam törətdi, 20 yanvarı törətdi. Böyük vətən müharibəsi məni böyük vətən nümayəndəsi sayan bu qanunları tökərdimi? Təbii tökməzdi. Mən sizə deyim, təsəvvürün Azərbaycan işğal olunur yenilən Rusiya tərəfindən indi, işğaldır. Və məndə canımda su var. Bir 20 il keçir, 20 il keçir, məni aparırlar. Mən getməliyəm də. Ya özümü orada öldürməliyəm, ya obrisini öldürməliyəm. Amma məndən sonra mənim övladım, mənim sözlərimi başa düşür, biləcək ki, mən müstəqil Azərbaycan milli dövlətində yaşamışam. O məni müdafiə edəcək, amma o oğlu artıq yenidən Rusiyanı vətən sayacaq. Amma qaldı qəhrəmanlığa, Nazir xanım, mən onu qəbul edirəm, atamı qəhrəman kimi sayıram.
əmim, bibimin ərin qəhrəman kimi sayılam, çünki 3 dənə orden, şöhrət ordeni almışdı o, Məmməd xan kişi. O şöhrət ordeni qəhrəmanı deməkdir, bu nə əsıldır? Həzi Əslanov kimi qəhrəmanlar çıxdı, düz deyir. Bu onu göstərir ki, Azərbaycan oğlu, Azərbaycan qızı harada yaşamasına olmayaraq qəhrəmanlıq göstərir. Bu bir nümunəni Qarabağoları nümunə eləmək lazımdır ki, sənin belə qəhrəmanların var. İmperiya maraqları üçün də vuruşsa, nə bilim, Sovet İmperiyası üçün də maraqlaşsa, mənimki, amma nə baş verdi? Bakıya məlum deyir, evlə bütün göydə uçan təyyarələri Bakı nefti təmin elədi, tankları Bakı təmin elədi, nə bilim, maşınların çox benzinini o verdi, Bakıya qəhrəman şəhər vermədi. Azərbaycanda Hüseyin Bala, qəhrəman Hüseyin Bala götürüb ona Lenin ordeni verdi. Erməniləri açırdı, seçirdi. Azərbaycanlar elə bir 200-300 qəhrəman olduğu halda gətirdi, o 42-43 nəfər də saxladı. Erməniyə üstünlüyü verdi, Gürcəyə üstünlüyü verdi. Bayrağı Brandenburg'a mənimki taxtı. Amma nə elədi? Jukovun əmri ilə güllələdilər, öldürdülər. Gürcü ilə Rus çıxdı və bütün bunlar, mən demirəm, amma tarixdir. Mənim, gəlir tarixə öz baxışlarımızla yanaşaq. Bəli, 2-ci Dünya müharibəsinin tərkib hissəsidir və 2-ci Dünya tərkib hissəsi olduğuna görə bu kommunizmin faşizm üzərində qələbəsi oldu və o insanları mən kutlayıram. Yəni, alışlayıram ki, bunlar qəhrəmanı göstərir. Amma bu böyük vətən müharibəsi deyil. Amma tarixdə böyük vətən müharibəsi deyilən termin yoxdur. Bunu istəyirəm, Avropa tarixlərini desəm, siz məni qınayarsınız. Rusiyanın müasir tarixləri deyir ki, bu uydurma Sovet tarixçilərinin ideoloji sistemi dəyişmək üçün. Bu necə böyük vətən idi ki, gürcülər qalxırdı, vururdu. Bax, necə böyük vətəndir. Şəki Hüsyanı yadına saldım, Şəki Hüsyanı, 30-cu illər, divara direyə güllələdilər, Lənkəranda baş verdi, orada baş verdi, istə bir söz deyim, qutarıram. Mənim belə yaxın qohumum biri deyir ki, Şəkidə cəmat heyvan qurban almışdı ki, Alman gəlsin kəsək. Bizim kətdə də hər hansı qurban almaq, niyə? O cəmaat müstəqil dövləti görmüşdülər, 18-20-ni, onlar gözyaşı deyirlər ki, axıdırdılar. Bunları yıxmaq üçün şeytanla da ittifaqa girərəm, ciddi deyirəm. Çünki siz təsəvvür edin, müəllim deyir, aşkil komünist adı altında milyonlarla insanı məhv elədilər. Mənim başıma bu faziyə gələndən sonra, mən bunu necə böyük vətən müharibəsi sayım? Bizim çağrışımız millətədir. Millətə deyirik, özünə güvən, özünə güvən, böyük ol, bütövləş. Bütün dövlət olmasın, yaş gəlməyəcəksən, balaca dövlətlər sonda deyir, balaca şeylərə bənziyər, körpə uşaqlara, böyük dövlətlərin çarları böyüdür, böyük ol, özü böyük hiss elə, böyük təfəkkürə sahib ol, nə vaxt ki, böyük təfəkkür sahibi olmadın, sən onun bunun axısında sürməyəcəksən, bax Türkiyə, qardaş Türkiyə, hosuna söhbət edirsən, ya Osmanlı, ya Türkiyə eləyir, amma mən ona baxıram, ona ki, kiçiyəm. Təfəkkür böyütmək lazımdır, böyük şuur, təbəqir, böyük dövlət hər şeyə edir. Esteri də yarattı, böyük dövlət oldu, böyük şuur yarattı, esteri şuuru yarattı, esteri ideologiyası yarattı, onu tətbiq edədi. Çin necə eləmir? Qəhrəman uyğurları, bizim uyğurları məhv edir, öldürür, bağırdır. Elə bir sistem yaradır ki, kömək eləmək də mümkün deyil. Və bu ideoloji sistemlərdə sən necə vətən saya bilərsən? Üzr istəyirəm mən biraz. Məlumun xətrinə deyil. Buyurun, buyurun. Yox, çox sağ olun, təbii ki, xətrimə demir. Amma sizin o dediyiniz bəzi şeylə bir Azərbaycanlı olaraq mən incidir. Ağrıdır, siz deyiniz ki, Şəkidə. Mən inanmıram ki, Şəki cəmatı sizdən gibi düşünsün. 1930-cu illərdə məni 3 gün əsiyan oldu, güllələdilər anısın. Üzr istəyirəm, mən sizi sözünüzü kəsmədim. Çox təəssüf edirəm ki, Cəllabatda bizim kətdə hələ ki, boyun alıblar şey. Siz faşizmlə əməkdaşlıq edən insanlara dəstək verirsiniz, hansı ki, bir faşizmlə... Necə yəni, siz deyirsiniz ki, sevinirdilər ki, faşistlər gəlsin bizi bunlardan qalasınız. Çünki bu növbəti bu faşizmi yıxmaq. Çox xahiş edirəm, üzr istəyirəm. Bu da faşizm idi, bu da faşizm. Heç kim sizə haqq verməyib ki, üzrəm xalqı öz adınızdan danışıb bu qədər aşağı qalasınız. Siz faşizmlə kommunizmi yeniləşdirirsiniz, bayaqdan Komünist ideologiyasının, marksizm, leninizmin və ucun əxlaq kodeksi haqqında danışırsınız və ona dəstək verirsiniz. İndi gətirib onu faşizmə edirsiniz. Amma tədbiq olunmadı. Bir dəqiqə üzr istəyirəm. O kuç bir əfsanəvi xuliyyə idi. O tədbiq olmasa siz bugün burada boya başa çatıb, təhsil alıb, ailə təhsili alim olmazdı. Mən yerimi tutamadım. Bugün üzr istəyirəm, o nəzərdə tutulmuş. Bugün əgər Sovet o olmasaydı, Bakhtiyar Bahamzadələr Sovet olaraq. 18 yılında üzr istəyirəm, dövləti qalsaydı.
bizim ölkə seviyyəsindədir. Və mən də indi, mən də dünyanın ən böyük alimiyim. Mənim ailəmi məhv edir. Mən üzr istəyirəm, mən sizin danışığınızdan və mövqeyinizdən bir şey mənim üçün aydın oldu ki, yəqin auditoriyada olanlar da bu qanalda gələrlər. Siz hər bir məsələ, milli məsələ öz ailə kontekstinizdən yanaşırsınız. Yox, ailə yox, milli başda. Heç də orada duyulmur milli bağış. Niyə? Siz bir gün bir müstəqil dövlət, bundan da narazısınız. İndi Sovetlər yoxdur, Komünist Partiyası da hakimiyyət oldu. Bundan da narazısınız, Avropaya gedirik. Mən anlaya bilmirəm ki, sizə nə lazımdır? Deməli, sizin ailə tələbatınız lazımdır. Yox, ailə tələbatınız. Sizin əminiz, deyirsiniz, ağlayırdı. Birinci, o Xalq Cümhuriyyəti bütövlükdə 23 ay səfirəmiz hakimiyyətdə olmuşdu. O xalqa nə verə bilmişdi ki, onun həsrətini alır? O xalqa hər şey vermişdi. Mən hesab bir dənə, özür istəyirəm. O xalqa müstəqillik verdi. O xalqa həyat verdi. Yenə müstəqillik. O xalqa şəxsi təsərrüfat verdi. O xalqa anlattı ki, sən böyük Azərbaycanın övladısan. O xalqa nə verdi? Ən böyük unudursunuz bu, yaxşıdır. Azərbaycan sözünü gətirdi, o yoxa çıxmışdı. Azərbaycan böyük coğrafiyadır. Bunun Azərbaycan dövləti dedi ki, ey mənim övladım, bütün kəşfə qədər sənin torpağındır. O mənə müstəqilliyi dadızdırdı. O, siz belə danışmıyor, o bayrağı biz parlamentin binasının başına qaldırdıq və dedik ki, bir kərə yüksələn bayraq bir daha inməz. O qanlara boyanmış qırmızı bayrağı biz ayaqlar altına attıq və düz də attıq. O cumhuriyyət sizə deyim, dünyanın bütün tarixçiləri yazır axı. Bu dövlət deyir ki, dünyada anadolu dövlətdir, qadına hüquq verdi. Bu dövlət keçirdiyi islahatlarla dünya tarixçilərini heyrətdə qoyub, sizə deyirsiniz. Bilirsiniz, üzr istəyirəm. Nə bir? Çox təəssüf edirəm ki, siz ziyalı olaraq belə düşünürsünüz. Mən çox xahiş edirəm ki, yəni öz adınızdan, özünüzə mənsub olan şeyləri ümumi xalqın adından deməyəsiniz. Yox, xalq belə düşünür. Yox, siz xalqın adından danışmayın. Siz bəyək xalqın ümumi səs verməsini də heç bir vəziyyətə gətirdiniz ki, onu xalq səs verməsiniz. O səhtəkarlıq idi, məllim. Bizi sizin üçün belə çıxır ki, sizin razı olmadığınız şey, sizi qanı eləməyən şey saxtadır. Mənim millətin çıxarları var, Yox, bilirsiniz. Millətin milli dövləti olmalıdır. Milli dövlət. Mən gəlir, üzr istəyirəm. Nə Rusiya işğalı lazımdır, nə İran işğalı. Mənim milli dövlətim var. Bax, indi o dövlətim var. Güclənir, güclənir. Rusiya əlin uzadır. Putin elan eləyir ki, türkülər koronavirusdur. İran elan eləyir, koronavirusdur. Putin yürüyür, qopçaq, mopçaq, düşmənlər. Sonra da görmədir, Jirinovskin diliyinə. SSR birləşməlidir. Çünki başqarab olub. Çünki mümkün deyil, Azərbaycan heç vaxt ona birləşməz. Şəxsən mən, bən, biz, təşkilat olaraq, digərləri, mən midim üstdən keçə bilər Rusiya. Esteri bitməz, bitdi. Yoxdur bu esteri, bu hülye idi. Yalancı bir sistem idi, sonra da heç oldu. Bilirsiniz, çox üzr istəyirəm, mən aldığım tərbiyyəni nəzərə alıb və yaş fərqini nəzərə alıram. Mən çox istəyirəm ki, siz bu cür qara köçülü iləsiniz. Niyə qara köçülü? Ümumiyyətlə, dedir ki, düz adam... Yox, bu timinlə qara gürüb danışırsınız. Niyə? Siz elə düzdən keçdim bunu bir dəqə. Bir dəqə icazə verin. Mən gördünüz ki, siz aldığım təhsil, okuduğum kitablar sizə deyil. Baxdığım Rusiyalı tarixçilərini oxumuşam, Avropanı oxumuşam, siz qara gürüb deyilsiniz. Mən istəsəm, siz kim ola bilmərəm. Bu icazə verin, fikrimi deyil. O Gordonun bir müsahibələrinə baxın da Rusiya tarixçilərinə, Rusiyanın sistemi idarə eləmiş adamlarla, onu baxın, qulaq asın, mən sizə göndərərəm. Baxın, qulaq nəyi ortalığa qoyur, nəyi? Nəyi qoyur ortalığa? Deyir ki, akşi, unutmayın, bu iki adamın Hitler və Stalin kimi maniyyatların toqquşmasıydı. Xarizmatik liderdilər, Hitler də xarizmatik liderdir. Amma milyardlarla insanların məhv eləmək etnikasıydı. Hər bir öz çıxarları üçündür. İkinci, Stalin maniyyatlığı nə idi? Təsəvvür elə, əmr verirdi, bax fikir, özüm bax əsər deyəcəm, sizə gedin oxuyun. Bu adam Sibirdə gedir ora, hələ 30-cu illərdə, gecə içirlər, qalırlar, adamla söhbət eləyir yanındakı kapitanla. Deyir ki, bilirsən nə var, əmr verilib 1 milyon bu il qırılmalıdır. Gələn 2 milyon, 3 milyon, biz buranı şeyləməliyik, düzəltməliyik, qızıl çıxarmalıyıq. Deyir, dəhşətə gəldi, sən nə danışırsan, günahlı günahsız deyir, hamısı gəlməlidir, hamısı ölməlidir burada. Amma deyir, səhər ayıldı, dedi ki, mənim demək, heç də demək, heç deyir, 3 il keçmədi, onu öldürdülər. Yəni, bax bu sistemi, Tərif eləmək, siz mənə deyin ki, məlumə deyin ki, məlumə deyin. Mənim, sizlə bizim sözümüz o vaxt düzələrdir ki, deyin ki, biz, bəli, Komünist Partiyası olsa o da sosial ədaləti istəyirik.
Sosial ədalət ən gözəl şeydir. Sosial ədalətdə mən sizə razılaşacağam. Biz nə istəyirik? Həyatımız yaxşı olsun, gözəl olsun, balalarımız burada xarici getməsin, gözəl bir quruluş olsun, ölkəmiz var güclənsin, daha da güclənsin, tövləşək. Və burada sizə də yer var komissilərə, Dilavə müəllimə də var, milli qüvvələrə də var, sosial demokratlara da var. Yani siz və biz can eşidərik. Valla sizə. Ama gəlin keçmişi, onu götürüb qırdalım ya. Razıyam. İkinci dünya müharibəsi deməklə faşist vərdə nə olur ki? Bu ikinci dünya müharibəsində mənim atamda belə qabiliyəm. Qəhrəmanlıq göstərir ikinci dünya müharibəsinin iştirakçısı kimi. Müharibə iştirakçısı, aha. Bilirsiniz, çok özür istedim. Yine demeniz yalnızız ve benim terbiyem imkan vermiyor ki ben sizden bu seviyede... Siz bu sözü demeyin, ben terbiye almamışlar. Yok, özür istedim. Yani siz danışın, ben sizin sözünüzü kesmek istedim. Ben kesmiyorum. Ben kesmiyorum. Neşe defa kessiniz. Demasyonel danıştınız. Demek siz mövqeyiniz var. Tabii ki o tamaşaçı kıymet veresin de mövqeye, benim de mövqeyime. Ancak biz burada birbirimizin mövqeyimize hürmetle yanaşmalıyız. Siz deyirsiniz ki, ben ne deyse bilirim. Ve böyle düşünürüm ki, vətən uğrunda aparılan mübarizə, aparılan dava məhz vətən müharibəsidir. Vətənin ərazi bütövlüyünün təminatı üçün tökülən qanlar o vətənin bütövlüyünün adıdır. Və ona görə də biz o vaxt Sovetlər Birliyində həmin dövlətin tam hüquqlu üzvlərindən biri olmuşuq. Biz bugün Rusya SSR-i deyəndə heç də onu rusların vətəni kimi qəbul edəməməliyik. Bu ümumi qardaş xalqların birgə vətənidir. Bu qırğızın da Kazak'ın da, Gürcü'nün de, Ukrayna'nın da bir adası. Bunun için Ermenistan'a hücum edilir, kan tuttu. Bilirsiniz, bir dakika. Eğer, biliyorsunuz sözü, ben tarihçi değilim ancak size çok tarihi farklar da. Bu neyse tuttu, neyse oldu, 20 yıllarda kardeşim. April inkılabından önce, tökülen kanlardan yakın ki tarihçi. April inkılabının öncesinde tökülen kanların hamısı bolşeviklerden Ermenileriymiş. Siz indi İngilizlerin kömeğiyle. İngilizlerin, bilirsiniz. İngilizler çok maraklı. Lenin alırdı Almanya'dan pul, Trotski Amerika'dan. Bu çok maraklı aslında. Yok bilirsiniz, bir tane şey var, ben bir tane de mesele... Lenin de manyak idi. Siz özü ziyalı değilsiniz, tərbiyə değilsiniz. Böyle bir dünyanın dahi insanları hakkında... Ben onun şahsi şeyini okumuşam, təzə çıxardılar bize. Adam burada manyak olur. Bilirsiniz, kardeşim 52 yaşında 55 toplu çıkıp yazan adamı... Ama bu adam ne diyor? Bakını gülleleyin, topa tutun, bize left lazımdır, insanları görün. Biz bu fikirleri təhrif olunmuş şekilde cəmiyyətə çatdırmaq. Çok məsələlər. Çok çətin məsələlər. Bir dəqiqə, çok özür istəyirəm. Siz çok təəssüflər olsun ki, tarixin fundamental bazasına yanaşmısınız. Bu gün o fake, sosial şəbəkələrdə kimisə qərəzli yazmış olduğu, özür istəyirəm. Mən sosial şəbəkələr oxumuram. Siz orada yayılan sosial şəbəkədə də mən Facebook nəzərdə tutmuram. İnternetdə yazılan materialları nəzərdə tutmuram. Orada görürsünüz, bax, deyirsiniz mahiyyə olma. Kitabxanam var, orada PDF-lər, orada kitablar var. Mən kimisə sözünü oxumuram. Siz deyirsiniz ki, özür istəyirəm, işğal olmuşsunuz. Can, ben görürüm ki bu çok vaxt aparacaktı ve ben aparıcı da ben davet edildi dedim ki çok maraqlı terem müqavirli olsa söhbət edin maraqlı ama. Ben düşünürüm söhbətimiz çok maraqlı maraqlı ama bak reqlami çok ciddi şeklinde bozulur. Bilirsiniz mi? İkimiz əks tərəfliyiz. Yok. Elə bil biz sizlər. Biz bu polemikaları gelecekte de davam ettirə biləriz. Çok dərin insandır. Bayağı deyil, elə bil. Misal, Stalin, Hitler üzüldü. İndi biz de sizden uydurucu bakımına üzüldü. Belə olmadı. Bunlar çok derin yüzlardı. Dört tamaşatı desin ki, Rahat Bey haklıdır. Bu desin ki, Dilara. Bəli, əsas söz sahibi bizim tamaşaçılardır, cəmiyyətimizdir. Bu daha yaxşı olur. Siz imkan vermişsiniz axı, Rahat Bey. Buyurun, buyurun, Rahat Bey. Onları tamaşaçılarla bölüşdürsün. Yok, danıştınız, elə siz çok danıştınız. Mən demək istəyirəm ki, yenə bu mənim o subyekti fikrimdir. Mən bir dəfə də sizin həmkarların birindən belə canlı yayında, Əlinəz kanalında 28 aprel ilə əlaqədar bir verilişə dəvət olunmuşdum. İstəmirəm o yoldaşın adını çəkin, mən əgər təkid edəsə çəkə edə bilərəm ki, bu işğaldır yoxsa inqilab. Bilirsiniz, hər bir xalq, hər bir millət öz tarixində olan inqilablarla fəxr edir. Tarixdə inqilab yox deyəm. İnqilab milli şuurun inkişafı. İnqilab tarixi geri atır. Yəni, ikinci dünya müharibəsində deyirsiniz ki, bu vətəndir. Bəli, təbii. O fikirə gətirəm. Çünki o müraciətdə bir işğal məsələsi də var. Bilirsiniz, yalnız kölə xalqları işğal edirlər. Mən isə belə hesab edəmirəm. Bir fikir verin, tarixə nəzər salın. O vaxt ki, Rusiya imperiyasında sosializm inqilabının əsas beşiklərindən biri Bakı Proletariyatı.
O inqilab var idi sizdə, və sizə əmr edəm Allah'a, Quran'a. Bu da inqilab var idi. Burada Allah'a... O çevriliş idi axı. Yox, üzüz istəyir. Yəni, çevriliş idi. Bilirsiniz. 17-ci ilin noyabrında. Yox, bir dəqiqə. Həmin, orada... Yox, bir dəqiqə. Bugün Quran'ı deyilən inqilab. Bir dəqiqə icazə verin, mən də danışım. Mən səsimi tonu qaldırmaq istəmirəm. Almanların pulidə çevriliş edədir. Bir dəqiqə. Bu çevriliş idi. Yox, bir dəqiqə. Üzüm, inqilab nədir? Yeni bir formasiya, yeni bir cəmiyyət. Mənim, inqilab. Cəmiyyət neyinə farklı? Tarixin ən dağıdıcı bir şeyidir. İnqilab dağıdır, məhv edir, binaları dağıdır. Gidin demarəsinə baxın. SSR-i yanımızdan çıxdı. Bilirsiniz. Amma Amerika qalib çıxdı. Dil verməyiz. Amerika iki gündə, yaman gündə inqilab, mənim, hər şeyi məhv edir. Bir dəqiq. İnqilab uydurma bir şeydir. Onu böyük. Bilirsiniz, yox, bilirsiniz. Yaxşı, bunu inqilab deyirsiniz. Nə danışdınız? Bir imkan vermiş ki, mən fikirləşəm. Çevriliş idi. Neysə, bugün o rəhbərli inqilablar da çevriliş, mahiyyət dəyişir, vəzifə dəyişir. Biz bu mövzularla bağlı gələcəkdə də polemikalar təşkil edərik. Səsəlis inqilabı məhz cəmiyyəti dəyişir. Bu necə? Bayzar, önündə təsir. Bir icazə verin. İcazə verin, mən sizə yaqın ki, inkar edəm. Şəraiti ilə izah edir. Sosialist inqilabı baş verdi, Azərbaycanda həyat şəraiti necə oldu? Xayiş edin, 5 dəqiqə icazə verəsən. Bəli, verilişimizə gəlin bugün. Aha, Rauf müəllim, siz də fikirləriniz sizə xahiş edirəm. Bilirsiniz, çox maraqlı olsun. Biz bunu gələcəkdə davam edə bilərik. Yəqin ki, müəllim məni təsdiq edir fikirlərimi. Bu sosial ədalətli cəmiyyət uğrunda mübarizə 17-ci ildən yox, Məzdək hərəkatından gəlir. Ta qədimdən, nə tüm kəramızda sosialdır, müəllim. Görürsünüz, gəlin, qoymursunuz deməyə. Tarixçi müəllim kimi yaxşı olar ki, bunları siz izah edərdiniz. İndi mənə də maneşilik törədirsiniz. Yaxşı, buyur. Siz deyirsiniz ki, sosialist inqilabı nə verdi? Sosialist inqilabı, bilirsiniz ki, inqilab, sosialist inqilabı ilk öncə... Həyat dəyişdi. Deyil, həyat dəyişdi. İlk öncə mülkiyyətə münasibəti dəyişdi. Məsələn. İstismarçı sinifi bir sinif olaraq məhv elə. Necə istismarçı? Mənim bütün ziyanlarımı, bütün mənim gözəl o fermerlərimi indiki dilləndə söv, məhv elədi, öldürdü və Dilavər kimi misal, gəldi beyinsiz adamı öldü rəhbər, Dilavər oldu rəhbər, əllə tapansa verdi, Dilavər getdi kətdə güllə vurdu təpəsinə, amma gözəl. Özür istəyir, cəllabı. Hazır adın tavaya da küçə süpürdü, əli və əli. Meyhandar başlıqlısı ki, küçə süpürdü, tam etkili mesala, ömək oldu, dedilər, burca öldürün. Budur. Bilirsiniz, ifrat dərəcədə bunu demək mənə elə gəlir ki, ən azından haqsızlıqdır. Məsələn, sosializm, Sovet hökuməti deyil ki, cəmiyyətə nə verdi? Pulsuz təhsil, pulsuz səhiyyət, Almanya'da pulsuz təhsildir indi. Sovetdən pulsuz ev təminatı. Bilirsiniz, məhz Sovet dövründə bu 70 ildə... Mənim adım 30 ilə yalandı. Məhz bugünkü Azərbaycan iqtisadiyyatının potensialı olması o dövrdə yarandı. Sovet hökuməti sizə neft daşları verdi. Siz deyirsiniz, Azərbaycanda bir şey yoxdur. Neft daşları, neft vermiyəydi. Xəzərin balıq sənayesi məhv oldu, kürü sənayesi məhv oldu. Gül, Profesör Gül yazırdı ki, bu nefti ora gətirmir, bizə kürü lazımdır. Məhv elədi, kürünü qoydu. İndi onu görsən, Amoko, Bipi, Mipi sorun aparır. Sənə nə qalır heç nə? Bəli, İnci, özünüz deyirsiniz, bu Mistinland Zeynaldun təqif səhv eləməsi köyü istehsalına məşğul deyildi. Nef istehsalına məşğul deyildi. Məcburdur da buranın. O da məcbur idi. Siz Rusiya... Bilirsiniz, mənə Xəzərə dəymir. Özünüz dediyiniz fikirləri özünüzə çərinizdə gəlir. Bayıram, Xəzərə dəymir. Elə deyil, Xəzərə dəymir. O kürün siz... məsələsini deyirsinizsə, dünya BMC-nin vəhşi təbiəti qorma fondu var. Deməkdə məqsədim ondan ibarət deyil ki, o başqa bir proyekt, başqa bir proyekt. Mən demək istəyirəm. İran ilə ilə Azərbaycan bu cür potensiala malik oldu. 70 ildə məsələn savadlılıq sıradan çıxdı. Məsələn. Hər bir Azərbaycanlı təhsil almaq hüququ da səhv fikir. Hər bir Azərbaycan qadını çaşa baxdı. Bərabər hüquqlu cənama vermək lazımdır. İcazə vermişsiniz. Kəndimizdə sağıcı da oldu o diyor, ali məktəb tutarın. Atistat alıb başını da siz, mən başa düşdüm ki, Cəlilabaddansınız da. Bəli. Cəlilabadda neçə milyon savxoz var, kolxoz var idi. İnsanların yaşam tərzi necə idi? Savxozu idarə edənlər hamısı oğur və quldur. Yox, belə adaletsiz danışırsan. Vallahi hamısı oğur və quldur. İndi gəlin, siz o ailə prizmanızdan yaxşı. Mən fikirləşirəm ki, sizin əminizə 18-ci ildə əgər istədiklərinə nail olmasa, o hökumətdən dağılır daşıyacaq. Bəli, deyirlər ki, halimiz yaşayacaq. 70 ildə... Hal oğurlayıb yaşayacaq. 70 ildə... Yəni, bir eşdir. Üzürüm, 70 ildə ictimai nəqliyyat trilibus 4 qədri, avtobus 5 qədri, tramvay 3 qədridir. Bu, Sovet İqtisadiyyatının... Neçə yaşınızlar? Məsnaliyyəti. Neçə yaşınızlar? Mən 62-ci dəfəlidir. Mən neçə yaş balacasız, Rafi? Demək istəyirəm... Əgər o inkişaf var idi, səs var idi. Siz təsəvvür edin, əgər biz 30 il, üzr istəyirəm, bu fikirdir, xarş edirəm.
Əgər 91-ci ildə SSR sükut edəməsəydi, xəyanət nəticəsində, əgər sosializm bugünə kimi davam etsədi, siz hesab edin ki, biz bu 30 ilə ərzində nələr malik olmuşuz. Bəlkə də bugün özür istəyirəm, ictimai nəqliyyat da, taksi də artıq pulsuz açıq olmuşuz. Siz nə yaşadı məsləbsiz deyil? Amma siz burada da əzərlətsiz danışdır. Sosializm adını elə bir... Deyim siz də təhsil alırsınız. Obşitində, yataqxanada... Kim yıxdı? Ağılsız idarəçiliyi, nə deyirəm? Yazıda gəlir, bizdə nə qoyda növbələr idi, yağ növbələri. Eseri sübut edin. Nə vaxt? Heç deyil, deyəm, deyəm, sizin bitərim. Yaşadığınızı illər, 80-də. Süni yaradılmışsın. Yox, süni yaradılmamışsın, qulaq asın. İndi məhsul qoyun, qulaq asın keyfiyyata. Yediniz qalbasanın tadını bilirsin. Baxdan kanala, oturub hamısı alimlər, keçmiş eseri adamları. Bir xanım da uzun müddət Çində işləyir. Dedi, icazə verin, sizə bir söz deyim. Çində söhbət düşəndə hamız deyirsiniz ki, it yiyir, nə bilim, pişi yiyir, amma sizə bir söz deyim. Deyin, Siyapin Çinin qudurətini subut elədi, inkişafınız. Siz isə yığdınız mərkəzi komitəyə qoca-qoca kişiləri, heç belə ağılları dayaz getmiş kişiləri və üstünü də subut elədi. Sizin tərəfləriniz, ölkənin rəhbəri, Trumpın neçə yaşı? Məlim, əsrini dəyişə bilmədilər. Sistemi dəyişə bilmədilər. Sistem çöhdü. Bax, görürsən, Çini necə dəyişdi, Deng Siyapin. Özü-özünü SSR-i məhv elədi. Özü-özünü, inanın mənə. Oy, indi sizə bir maraqlı söz deyim. Bu yaxınlarda bir şey oxudum, verişə baxdım. Tarixi verişdi. Deyir ki, mən getdim, Boris Gordon deyir, Şivarnaziya ilə görüşəndə, Şivarnaziya sual verdim ki, bu yenidən qurmağı niyə tətbiq elədiniz? Dedi, bizim başqa çarəmiz yox idi, hər şeyimiz yox idi, məhv idi və biz məcbur olub Amerikanın qaydalarını qəbul elədik. Gəldi, ona Qarbaçalı sual verdim, dedi, doğru deyir. Ona görə ki, bizdə resurs yuxa çıxmışdı və əhali məhv olacaqdı. Bəs deyir, sonun biri düz ki, belə şeylər ola bilər, deyir, məcbur, heç nə yoxdur, necə dolandıraq? Ona görə o perestroika yenidən qurmaq, bizə xaricdən gəldi və bunu qəbul elədi. Niyə? Düzgün idarəçilik olmasa ölkədə aclıq var idi, demək olar. Bilirsiniz, siz üzr istəyirsiniz, bir dəqiqə üzr istəyirsiniz. Siz bütün günahları, bütün səhvləri, bütün çatışmamazlıqları məsul sistemlərlə o rəhbərlikdə görürsünüz. Əgər siz dediyinizlə yanaşsaq, onda biz çörək şirklər yəqin ki, yadınıza çürdə xalçabaz hakimiyyətdə olanda. Yelçin hakimiyyətində Rusiyada o kaskalları yeri dövmə yadınıza çürdə, onda gələ o dövlət məhv olaydı. Yox, onlar kimdə oldu ki, sizi çöktü Rafi Məlim? Bir il davulmuş bir ərazidə hakimiyyət bu riski görür. O nə qarşı? Yox, düzdür. O 70-ci il hara, mən 70-ci son ilk illərindən o reformalar, o islahatlar özünü görür. Bu dediyiniz müstəqil dövlətdə 5 dəfə hakimiyyət reform apardı. Heç bir nəticə vermədi. Xalq tərəfindən dəstək olmadı. O yaxşıdır ki, yenidən kabinə dəyişir. Burada isə diktaturadır. Hamını öldürürlər, söz deyən qırırlar. Siz tarixi... Hara baxırsan qırmızı, hara baxırsan qırmızı. Bu nədir? Səsi çalıb, mətləyirlər. Bu elə bir mövzudur ki, çox biz günlərlə, saatlarla bu barədə danışsa, yenə də vaxt çatmaz. Amma biz yəqin ki, növbəti verişlərdə yenə də sizinlə bu mövzular ətrafında... Mən Rafi Əhvrmətim var, ziyalı adamdır. Çox sağ olsun, təşəkkür edin. Bu mövqeyini, təbii ki, mövqeyini, hörmətlə biz ələni subyektiv. Biz bu komandası mən də istəyirəm ki, istəyirəm ki, Azərbaycan tamaşaçısı, yəni birlikə baxıb hər bir insanın mövqeyini özü üçün müəyyənləşdirsin və özünə milli maraqlara cavab verən ortağa gəlsin. Mən çox istəyirəm ki, üzr istəyirəm, yəni hörmətlə yanaşıram, mən o siyahıya baxdım, orada Respublikanın çox tanınmış siyahlarının imzası var. Mən verilişdən vaxtından istifadə edib, təbii ki, mənim öz fikrimdir, onlara müraciət eləmək istəyərdim ki, bu cür müraciətini imtina eləyin. Bu cür xalqı yanlış, tarixi saxtalaşdırmağa yol verməyin. Vətən üçün axıdılan qan, vətən üçün aparılan mübarizə məhz vətən müharibəsidir. Bunu kiməsə xoş gəlmək və yaxsıdan daxili xalqlar üçün dırnaq arası vətənpərvərlik nümayiş etdirmək bizim tariximizə olan hörmətsizlikdir. Bugünkü müharibə veteranlarına sağ qalmış, arxa cəbhədə vurulmuş insanlara, çalışan insanlara olan hörmətsizlikdir. Hər bir şeyi cəmiyyətdə, tarixdə öz adımla çağırmaq lazımdır. 41-45-ci il Azərbaycan üçün aparılan müharibə 365 min insan itirmişik. Onların ruhu qarşısında biz borçluyuz. Ona görə onların ruhuna toxunmadan
bu müharibənin ya faşizm üzərində qələbə, ya ikinci cahan müharibəsi, bu cür adlandırmaqla onların ruhunu incitmək olmaz. Mən bir mənalı şəkildə, partiya mənsubiyyətində bir kənara qoyuram, bütün hər şeyi bir kənara qoyuram, bir Azərbaycan vətəndaşı olaraq, çünki mən də babalarımı itirmişəm, onların da hissiyatına toxunur, bilirsinizmi? O vətən müharibəsi olur. Biz vətən üçün vuruşmuşuz. Biz özümüz özümüzü üzr istəyirəm. Bir növ elə bir aşağılayırıq. Yenə demək istəyirəm. 600 min insan muzlu müharibəyə qoşulmuyubdur. Öz könüllüləri ilə öz vətənlərini qoruyublar. Muzlular vətən müharibəsi aparmırlar. Onlar üçün gün dediyiniz kimi Suriyada, Livanda və digər isti qaynar ölkələrdə o müharibə qoşulan əskərləri üçün vətən anlağı yoxdur. Onlar pula, onlar kontraktda, onlar müqaviləsində. Amma 640 min Azərbaycanlı vətən üçün qan tökübdür. Vətən müharibəsi apardı və bu şanlı bir Azərbaycan tarixinin böyük bir səhifəsidir. Mən müraciət edirəm ki, o müraciəti qəbul etmiş insanlar öz müraciətini imtina etsin. Və milli məclisə də tövsiyə edirəm, xahiş edirəm ki, üçüncü oxunuşda bu nağıl səs çoxluğunu qəbul olsun. Qısa deyəcəm, əslində də zəkatlar çox istəyirəm bunu verəsiniz. 1991-ci il Azərbaycanın müstəqilliyi haqqında bəyannamə qəbul olunub və 1991-ci il 18 oktyabrda Azərbaycanın müstəqilliyi haqqında konstitusiyası qəbul olunub. Oranın birinci maddəsində yazılır: Azərbaycan dövləti, Azərbaycan Xalq Cümhuriyyəti Respublikası hərbi qüvvələr tərəfindən işğal olundu. Və bugünkü Azərbaycan dövləti Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Əslində, buradan qorxmadan bəyan edirəm, Nazikət xanım, Milli Məclis səlahiyyət həddini aşaraq o Böyük Vətən Müharibəsi adını qəbul elədi. Sağ olsun, cənab prezident medalı verəndə yazdı 2-ci Dünya Müharibəsi veteranlarına. Mən isə üzümü xalqa tutub deyirəm ki, xalq qorxaq olma. Biz bu bəyanatı yazanda bilirdik ki, ziyalılar qorxacaq. Və özüm şəxsən neçə ziyalıya zəng elədim. Dedi, qorxuram, işdən çıxardarlar sizə deyim. Bilirsiniz, Nazikət xanım, 1920-ci ildə də ziyalılar elə mövqe tutdu. 1991-də də elə ziyalılar mövqe tutdu. İndi də həmin mövqe tutur. Yadında saxlayın, millətin aparıcı qüvvəsi ziyalıdır. Ziyalı başa düşməlidir ki, o milli dövlət qurub. Bu milli dövləti qoruyub saxlamalıdır. Bəli, sabah bir gün biz Ermənistan işğal eləyərsə, bizi təsəvvür edir. 30-40 ildən sonra hesab edin, 50 ildən sonra mənim nəvəm gedəcək bu işğalçı dövlətin tərkibində deyək ki, Türkiyə ilə vuruşacaq. Bu olacaq Böyük Vətən müharibəsi. Bu sadə 2-ci dünya müharibəsi idi və bu bizim, biz işğal olunmuş ərazi idik və totalitar bir rejimdə yaşadıq və müharibədə getdilər. Mən yenə onlara hörmət edirəm, atam vuruşu, onun qarşısında baş əyirəm, amma bu mənim vətənim olmayıb. Aydındır, aydındır. Hər kəs öz kimdə qalır. Biz bütün mövqelərə hörmətlə yanaşırıq və bunun mühakiməsini bizim cəmiyyətimizə, insanlara, vətəndaşlara, tamaşaçılarımıza buraxırıq ki, hər kəs sizin bugünkü bu maraqlı dediyiniz sözlərdən, faktlardan özü üçün nəticə çıxartacaq. Təşəkkür edirik, gəldiyiniz üçün. Çox sağ olun. Mən verilişin yekununa nöqtə belə qoymaq istəyirəm ki, çox xahiş edirəm. Mən özüm müəllimin şəxsiyyətinə və hürmətinə, elinə böyük saygı ilə yanaşıram. Ancaq mən istəyərdim Azərbaycan cəmiyyətinə, mən də biz yalıq olaraq ki, bu dırnaq arası vətənpərvərlik bu xalqa xeyir gətirməz. Yox, müəllim, elə söyləyəm. Gəlin, biz mövqələrimizi yaxınlaşdırmışıq. Mən demədim sizin gətirmə arasında. Bundan sağ olaşaq. Hürmətli tamaşaçılar, bizim bununla da gördüyünüz kimi çox maraqlı bir debatımız oldu. Tərəflər öz fikirlərini bildirdilər, maraqlı fikirlərini. Sizə də təşəkkür edirik ki, vaxt ayırıb bizim söhbətimizi dinlədiniz səbirlə, təmkinlə. Gələn görüşlərə dək. Müzik